Ənənə bu olaraq 3-cü saatımızın bu hissəsində, belə deyim, studiyamızdan da gördüyümüz kimi yaradıcı bir qonağımız var. O da ən gözəl belə deyim, rəsim əsərlərini götürüb gəlib bizim studiyamıza ki, belə rəngli olsun. Rəngarəng əsərlərin müəllifi də Xəlimə Ələsgərovadır. Xoş gördük sizi Xəlimə xanım. Sabahınız xeyir Xəlimə xanım. Sizin özünüzə necə əhval ruhiyyə verir ki, səhər-səhər bax belə rəngli rəsimlərin belə rənglərlə dolu və canlı rənglərin olduğu belə bir rəsimlərlə açmaq? Bəli, çox gözəl. Yəni, mən əlvan rəngləri çox sevirəm, xoşlayıram və insanlara əsərlərimlə pozitiv emosiyalar, pozitiv enerji vermək çox sevirəm. Və elə də olur da, insanlar həmişə öz təəssüratlarını, düşüncələrini söyləyərək ifadə edirlər ki, yəni, pozitiv enerji həqiqətən gəlir. Bax, elə bu rəsimdən başlamaq istərdim. Balıqlar rəsmələmişsiniz və burada həvəsinin özünə məxsus bir rəngi var və o rəngləri göstərmişsiniz. Nə qədər vaxta hazır oldu bu? Səhərdən axşama kimi çəksəm, bir ay. Bir ay, iki ay da olur. Bir-iki ay. Bir-iki ay çəkir bir rəsmi çəkmək. Bir əsər. Yəni, digitalizasiyadan asılıdır, bir də katanın ölçüsündən çox iyi asılıdır. Rəsmə baxırsan, elə bilirsən ki, sakit okyanın dərinliklərindən çəkir bu. Bəli, sehirli sual. Amma çox rəngarəngdir. Mən çox xoşduram, yəni rəngarəngliyi və digitalizasiyanı. Həlimə xanım, çərçivənin yumru görür ki, bəziləri yumrudur, bəziləri kvadrat şəklindədir, dörtgün şəkildədir. Yəni, bunların hansı bir xüsusiyyəti varmı? Məsələn, burada akvaryum olacağını anlamaq istəyirsiniz. Akvaryumun elə bir analoqudur. Niyə görə çox maraqlı görünür. Olay bilsin, kvadrat tabloda elə də maraqlı görünməzdir, amma yumru katında daha belə maraqlıdır, fərqli görünür. Gəl, burada da bir digər, bax, bu eyni formada. Bu güvərçinlər. Çox gözəl güvərçinlər. Bu birazcık, mən onu biraz pastel rənglərlə çəkmişim. Niyə görə? Güvərçinlər saflıq, incəlik rəmzidir. Yəni, ax, bəyaz güvərçinlər. Ona görə istədim, olsun. Amma fon rənglidir və elə bir fonun çalarları biraz əks olunur qanadlarda. Bunun da dairəvi şəkildə olmağı əlbəttə ki, bəlkə də dünyanı simvalizir. Sizin dünyamızın sülhə ehtiyac olduğu bu günlərdə məncə də yerinə düşmüş bir rəsim oldu. Sülh göyərçinləri təbii ki, çox gözəldir. Və burada isə digər rəsimdə milliliyə yol verirsiniz. Bu əsər çox popülar əsərlərimdən biridir. Bir çox ölkələrdə nümayiş olunub, binahal sərgilərdə. Bu əsəri bir il ərzində çəkmişəm, hətta bir ildən də çox. Niyə görə? Burada naxışlardır, digitalizasiya çoxdur. Bu, Qarabağ xalçalarıdır. Dünya muzeylərində sərgilənən ən popülar Qarabağ xalçalarıdır. Həlimə xanım, onlar Qarabağ əsgərini, obrazımı yanında canlandırmaq istəmişsiniz, yoxsa sadəcə... Mən özüm fantaziya etməmişəm, bu real xalçalardır. Yəni, mən araşdırıb muzeylərdə, kitabxanalarda baxmışam ki, sırf... Yəni, ona görə də bir il müddət, belə çox uzun bir müddət çəkib. Həm də naxışlar çoxdur, yəni gərək dəqiq olardı da, yəni sırf real rənglər olmalı idi. Maraqlı burasındadır ki, sizin rəsimləriniz... Çoxu, yəni hamısı demək var buradakılar, böyük ölçüdədir. Bəli. Siz böyük ölçüdə çəkirsiniz. Yox, balaca, yəni orta ölçülük katanlar da olur, amma mən elə bir öz emosiyalarımı, düşüncələrimi, sonra təəssüratlarımı katanlarda elə bir əks etdirirəm, ifadə edirəm və mənim düşüncələrim, emosiyalarım bu sıx orada. Hələ gələk böyüdücə böyüyür. Hə, bəli. Baxın, arxada da rəsimlərimiz var, onlara baxmaq istərdik, çox gözəl rəsimlərdir. Burada kəpənəkləri biz görürük və rəngarəng belə kəpənəklərdir. Biraz da novlacaq novası elə bir var, bəli. Nəyi simvolizə edir? Yəni, bunu çəkərkən nəyi çatdırmaq istəyirdiniz? Bu da belə kəpənəklərdir də, uçan kəpənəklər. O da pozitiv emosiyalar versin, enerji versin. Sonra, məsəl üçün, bu əsəri mən əvvəlcə planlaşdırdım. Mən əvvəlcə ağ-qara çəkdim də, karandaşla əlbəttə kampanovka çəkmişdim. Amma onların naxışlarıdır, rəngləridir. Mən ucaq çəkərək fantaziya edirəm. Məsəl üçün, bunu fantaziya edib çəkmişdim. Həlimə xanım, sizə, məsəl üçün, sifarişlər gəlir. Bu sifarişlərdə də yenə bu pozitiv üslubda olan rəsim əsərlərindən demə, yoxsa portret, məsələn, sifarişlərdə? Ya, portret xoşlamıram, çoxlar. Bəli, bəli, amma belə sifarişlər çox olur. Bu üslubda? Bu üslubda da olur. Məsəl üçün, elə olur ki, bir az kimsə xoşdurlar, yəni insanlar xoşdurlar bu üslubu. Yəni, fərqli rəssamlar fərqli üslublarda çəkirlər. Mən xüsusi üslubum var, tanınır
və insanlar bəyənirlər. Olur ki, məsəl üçün, bir azcıq deyirlər ki, ya pastel rənglərdə, ya bir azcıq tünd rənglərdə nəsə olsun. Hə, bəs yaxşı, o izləyicilər, tamaşaçılar, bəli, görənlər hardan görürlər? Sərgiləriniz olur mu? Sərgilər olur. Mənim 7 fərdi sərgim olmuşdu. Çoxu Qarabağa həsr olmuşdu, çünki məndə Qarabağa aid 40-dan çox əsərim var. Belə fərqli əsərlər də olur, yəni sərgilərim də, yəni sırf Qarabağa aid yox, başqa sərgilərim də olub. Sonra qrup sərgilərdə iştirak edirəm, xaricdə də olur sərgilər, fərdi yox, qrup şəklində olan. Bir də sosial şəbəkələrdən də çox... Sosial şəbəkəsi? Bəli də. Gəlin Xəlimə xanım, sonuncu əsərinizə baxaq. Bu əsər də bestseller əsərlərindən biridir. Çox bəyənilir, çox soruşulur. Ən çox satılan əsərlərinizdən? Yox, satılan. Bəyənilən daha çox. Bəyənilən, satılan deyək ki, hamısı eksklüzivdir də, bir dəfə çəkirəm və salam. Yəni, amma çox bəyənilir, soruşulur və s. Gördüyünüz kimi məhəbbət, eşq, məhəbbət itirafı adlandırdım. Yəni, insanın öz fantaziya, yəni baxaraq siz özünüz fantaziya edə bilərsiniz. Qadını kişinin üzərində yuxarıda. Yox, yəni o mənada yox. Qadın kişini elə bir şey eləyir. Ucaldır. Ucaldır, bəli. Kişi qadını ucaldır. Və görsənir ki, elə rəsimlərinizdə də öz içinizdən gələn o duyğularınızı əks etdirirsiniz. Siz təbrik edirik. Uğurlar arzusu olur. Çox da gözəl işləriniz var. Və həmişə belə pozitiv qalmanızı arzulayıram. Təşəkkürlər, çox sağ olun. Bəli, əziz tamaşaçılar, bizə bugünə ayrılan artıq zaman yekunlaşmaq üzrədir. Elə bu rəsimlərdə olduğu kimi sizin də həyatınız hər zaman pozitiv keçsin, hər zaman gözəl keçsin. Və bəli, biz eyni arzulara qoşuluram və elə dünyaya sülhün bərqərar olacağı bir günlər, səhərlər arzuluruq eyni göyərçinlərin olduğu və həm də deməliyik ki, biz sizlə indi sağlaşırıq, amma saat 10-da ASTV-nin xəbər buraxılışını izləməyi unutmayın. Həmkarımız Leyla Abbasovanın təqdimatında ölkədə və ölkə hüdudlarından kənarda ən son baş verən hadisələrdən agah olacaqsınız. Sağlaşırıq ki, sabah yenidən gələk. Görüşənə dək, əziz tamaşaçılar. Hələlik.